Real Interview'da yeraltı sərvətlərimizə nəzarət, onların mühafizəsi və bu sahədə elektronlaşmanın tətbiqindən danışacağıq. Qonaqlarım isə Ekologiya və Təbii Sərvətlər Nazirinin müşaviri Rüstəm Həsənov və Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin İdarə Heyətinin sədri Samir İdayətovdur. Xoş gördük sizi. Salam, salam, buyuram mən sizi. Samir müəllim, sizdən başlayaq ilk öncə. Agentlik olaraq 2022-ci ildə yer təkinə nəzarət və mühafizənin təmin olunması üçün bu istiqamətdə hansı işlər görülüb? Buyurun. Çox sağ olun, sualınıza görə. Agentlik olaraq yer təkinin mühafizəsi və bu sahədən istifadə ilə bağlı qanunvericiliyin norma və standartlara uyğun həyata keçirilməsi ilə bağlı mütəmadi olaraq monitorinqlər keçirilir. Qeyd edim ki, 2022-ci il ərzində bu sahədə 180-ə yaxın yataq sahəsinə baxış keçirilmiş və keçirilmiş baxışlar zamanı bir sıra nöqsanlar aşkar edilmişdir. Aşkar edilmiş nöqsanların aradan qaldırılması və bunlara hüquqi qiymət verilməsindən ötürü aidiyyatı üzrə müraciətlər olunmuşdur. Və nəticədə yer təkindən qanunsuz istifadə ilə bağlı dəymiş ziyanın ödədilməsi davam etdirilir. Bundan başqa 22-ci il ərzində İqtisadiyyat Nazirliyinin yanında Dövlət Vergi Xidməti ilə birlikdə monitorinqlər də həyata keçirilir. Bircə monitorinqlər zamanı üstü dron çəkilişləri ilə bir çəkilişlər aparılmaqla yataqların üstü modeli çıxarılır və bunun əsasında aparılmış hasılat işləri hesablanır. Düşünürəm ki, bu cür innovativ yanaşma gələcəkdə işlərimizin daha sürətli və keyfiyyətli aparılmasına gətirib çıxaracaqdır. Samir müəllim, bəs dağ mədən sahəsinin şəffaflaşdırılması üçün hansı tədbirlər görülür? Qeyd edim ki, 2022-ci ildə bu sahədə fəaliyyət göstərən və qanunvericiliyin tələblərinə uyğun olaraq istismar aparılması üçün müvafiq sənədləri tam olmayan istismarçıların şəffaflaşdırılması istiqamətində işlər aparılmışdır. 22-ci il ərzində bu sahədə fəaliyyət göstərən 47 yer təki istifadəçisinin zəruri sənədlərlə təmin olunması tərəfimizdən aparılmışdır. 2023-cü ildə əsas prioritet sahələrdən biri də elektronlaşma ilə bağlıdır. Bu barədə məlumat verməyinizi xahiş edirəm. Çox sağ olun, sualınıza görə. Buyurun. Agentlik olaraq bu sahədə yeni innovativ yanaşmanın tətbiqi və elektronlaşmanın təmin edilməsi məqsədi ilə yer təkindən istifadəyə dair elektron qeydiyyat və nəzarət sisteminin yaradılması nəzərdə tutulmuşdur. Bu platforma həm yer təki istifadəçilərinə, həm də agentliyin fəaliyyətinə üstünlüklər yaradacaqdır. İlk olaraq mən yer təki istifadəçilərinin üstünlükləri barədə, əldə edəcəyi üstünlüklər barədə məlumat vermək istərdim. Belə ki, platformada yer təki istifadəçilərinin hər biri üçün ayrıca şəxsi kabinet yaradılacaq və yer təki istifadəçisi istifadə etdiyi yataq barəsində məlumatlar istifadəçinin bu sahə üzrə icazə sənədi və digər zəruri sənədlər onun şəxsi kabinetində yerləşdirəcəkdir. İstifadəçi apardığı hasılat işləri barədə məlumatları və hesabatları elektron qaydada artıq agentliyə gəlmədən öz hesabatlarını təqdim edə biləcək və razılaşdırılması zəruri olan sənədləri sistemə yerləşdirə biləcəkdir. Bundan başqa istifadəçi bu sahədə göndərdiyi sənədlərin statusunu izləmək hüququna malik olacaqdır. Bundan başqa, deyək ki, platformanın üstünlüklərindən biri də maarifləndirmə sahəsində olacaq. Dedim ki, platformada yer təki istifadəçilərinə mövcud qanunvericilik aktları, bu sahədə olan norma və standartlar barədə məlumatlar veriləcək və gələcəkdə bu sahədə hər hansı bir yeni dəyişikliklər olduqda onların şəxsi kabinetlərinə göndəriləcəkdir. Bildirim ki, agentlik tərəfindən keçirilmiş baxış aktları barədə istifadəçilərin şəxsi kabinetlərinə məlumatlar ötürüləcəkdir. Əlavə olaraq bu platformanın formalaşması ölkə üzrə dağ mədən sahəsində qeydiyyat və uçotun sürətləndirilməsini, hesabatlığın sürətləndirilməsinə gətirib çıxaracaqdır. Rüstəm müəllim, elektronlaşma ilə bağlı sizin fikirlərinizi də öyrənək. Zənnimcə, rəqəmsal texnologiyaların prosesə tətbiq olunması həm keyfiyyət, həm də kəmiyyət baxımından yeni standartları müəyyən edir. Mən iki əsas prinsipə diqqət çəkmək istəyərdim. Dağ mədən sənayesinə, xüsusilə də rəqəmsallaşmanın tətbiq edilməsi ilə iki prinsipin biz təmin edilməsini nail olacaq. Bunlardan biri sürətlilikdir, digər isə təmassızlıq prinsipidir. Bildiyiniz kimi, bu sistemin tətbiq olunması ilə birlikdə sənəd dövriyyəsi tamamilə elektron müstəviyyə keçirilir. Artıq sənədlərin fiziki mübadiləsinə, imzalanmasına, göndərilməsinə,
çap edilməsinə ehtiyac qalmır. Bu bütün prosesin sürətli şəkildə təmir edilməsinə zəmin yaradır. Həmçinin digər bir prinsipimiz isə təmassızlıq prinsipidir. Hansı ki bu sənədlərin təqdim olunmasında, hansısa bir məlumatların bəyan edilməsində artıq vətəndaşla dövlət qulçusunun məmur münasibətlərində sıfır təmas olur. Bu da öz bərabərində digər negatif halların müşahidə olunması riskini tamamilə sıfıra indirir. Digər hansı üstünlükləri var bunun və gələcəkdə, yəni 2023-cü il götürək perspektivdə nazirliyin bununla bağlı, yəni elektronlaşma ilə yanaşı digər hansı planları var? Ümumiyyətlə, mən əminliklə deyə bilərəm ki, 2023-cü il Ekologiya və Təbii Sərvətlər Nazirliyində rəqəmsallaşma ilə olacaq. Yalnız dağ mədən sənayesi və ümumiyyətlə mineral xamma ehtiyatlarının istifadə ilə bağlı deyil. Nazirliyin cavabdeh olduğu digər bütün sahələrdə də elektronlaşmanın və xüsusilə rəqəmsallaşmanın tətbiq edilməsi ilə bağlı planlar var. Bunlardan ən böyüyü rəqəmsal ekologiya vahid informasiya sisteminin yaradılmasıdır. Hansı ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi bütün maraqlı tərəflərə, hansı ki, onun cavabdeh olduğu sahələrlə bağlı təmas olan tərəflərə bütün əməliyyatlarını, nazirliyə münasibətdəki bütün müraciətlərini yeni yaradılacaq informasiya sistemi vasitəsilə həyata keçirməyə imkan verir. Bu informasiya sisteminin tətbiq olunmasından birlikdə tam rəqəmsal formada bütün proseslər həm rəqəmsal, həm də şəffaf formada həyata keçirilə biləcək. Və biz düşünürük ki, bu rəqəmsallaşmadan istifadə edib yeni bir dəyər formalaşdıra biləcəyik. Bəs cari ildə bununla bağlı hansı yeniliklər var? Cari il bizim nazirliyimiz üçün çox məhsuldar keçmişdir. Biz bu cari ildə nazirlik daxilində müəyyən təhlillər aparmışıq. Bütün nazirliyin rəqəmsal transformasiya hazırlıq vəziyyətini qiymətləndirmişik. Gələcəkdə icra etməyi nəzərdə tutduğumuz layihələrlə bağlı infrastrukturda təkmilləşdirmə işlərini həyata keçirmişik. Nazirlik əməkdaşlarının rəqəmsal savadlığının artırılması ilə bağlı müəyyən layihələr həyata keçirilmişi, nazirliyin hal-hazırda sərəncamda olan dövlət informasiya sistemlərinin təkmilləşdirilməsini həyata keçirilmişi, buna mən misal olaraq ekoloji ekspertiza informasiya sistemini və elektron su təsərrüfatı informasiya sistemini nümunə olaraq gətirə bilərəm. Əlavə olaraq da sahəvi layihələr işlənilib, xüsusilə də yaşlılıqların qeydiyyata alınması, iyanələrin qəbul olunması ilə bağlı. Həmçinin biz növbəti dövr ərzində həyata keçirməyə planlaşdırdığımız rəqəmsal layihələrin hüquqi bazasının formalaşdırılmasına istiqamətində də digər qurumlarla birlikdə müvafiq fəaliyyətləri icra etmiş. Təşəkkür edirəm Rüstəm müəllim. Samir müəllim, bu il ərzində yer təkinin istifadəyə verilməsi üçün keçirilmiş hərraç və müsabiqələr barədə danışaq. Bu barədə hansı məlumatlar verə bilərsiniz? Çox sağ olun, bir də təşəkkür edirəm sizə. Buyurun. Qeyd etdim ki, agentlik olaraq yer təkinindən istifadədə azad rəqabət mühitinin formalaşdırılması məqsədi ilə ölkədə xam mal olan tələbatın təmin edilməsi üçün müvafiq qaydada hərraç və müsabiqələr təşkil edilir. Qeyd etdim ki, 22-ci il ərzində 28 inzibati rayon ərazisində yerləşən yataq sahələri üzrə 92 lot hərraz keçirilmişdir. Keçirilmiş hərrazlar əsasən tikinti materialları, daha dəqiq desək, qum, çıngıl, cil, bazalt və digər yataqlar üzrə təşkil edilmişdir. Və buna uyğun olaraq, müvafiq olaraq ölkənin mineral xammal bazasının genişləndirilməsi məqsədi ilə geoloji öyrənilmə ilə bağlı müvafiq icazələr verilmişdir ki, bu da il ərzində 32 yetək sahəsinin öyrənilməsi ilə bağlı dağ mədən ayırma statusu, yəni bu geoloji öyrənilməyə icazə sənədi təqdim olunmuşdur. Yer tək istifadəçiləri həm də hesabat verirlər. Bu hesabatlar barədə istəyəriz məlumat verəsiniz və 2022-ci ildə agentlik hansı işləri həyata keçirəcək bu istiqamətdə? Ümumilikdə aparılan islahatlar, bu sahədə aparılan islahatlar kölgə iqtisadiyyatının aradan qaldırılmasına, bu sahədə hesabatlığın formalaşmasına gətirib çıxaracaqdır. Qeyd edim ki, 2022-ci il ərzində ölkə üzrə icazə sənədi olan və yer təkindən istifadə edən 200-ə yaxın istismarçı öz illik balans hesabatları barədə məlumatları agentliyə təqdim etmiş və agentlik tərəfindən həmin hesabatlar dəqiqləşdirilmiş, yoxlanılmış və məlumatlar geoloji informasiya fondunda olan məlumatlara əlavə edilmişdir. Samir müəllim, 2023-cü ildə agentliyin görəcəyi işlər barədə məlumat verməyinizi xahiş edirəm, planlar barədə. Qeyd edim ki, 2023-cü il üzrə müvafiq hərrazların keçirilməsi davam etdiriləcək. Bununla bağlı artıq ölkə üzrə tələb olunan xammalın
həcmi nəzərə alınmaqla geoloji informasiya fondunda olan məlumatlar təhlil edilmiş və hər hansı çıxarılan yataqların siyasi hazırlanmış və aidiyyatı dövlət qurumları razılaşdırması üçün təqdim edilmişdir. Eyni zamanda bildirim ki, 2023-cü ildə agentliyin əsas fəaliyyət istiqamətlərindən biri də işğaldan azad olunmuş ərazilərdə olan yataq sahələrinin iqtisadi dövriyə cəlb edilməsi olacaqdır. Bununla əlaqədar ilkin mərhələdə işğaldan azad edilmiş ərazilərdə yenidən qurma və tikinti layihələrinə tələb olunan materialların həmin ərazilərdə yerləşən yataq sahələrindən istifadə edilməklə təmin edilməsinə icazə veriləcəkdir. Təşəkkür edirəm hər ikinizə dəyərli fikirləriniz üçün. Qonaqlarım Ekologiya və Təbii Sərvətlər Nazirinin müşaviri Rüstəm Həsənov və Mineral Xammalı Ehtiyatlarından İstifadə Agentliyinin İdarə Heyətinin sədri Samir İdayətov idi. Biz yeraltı sərvətlərimizə nəzarət, onların mühafizəsi və bu sahədə elektronlaşmanın tətbiqindən danışırdıq. Görüşənədək.